Bizim kino. Dünyaya ilk qədəmlərini atan kino sənəti cəmi 2 il sonra 1898-ci ildə Azərbaycana da gəlib çıxır. Bakıda çalışan fotoqraf Aleksandr Mişon kinonun baniləri olan Lumyer qardaşlarından kino aparatı almışdı. O, 1898-ci ildən Bakı həyatından bəhs edən bir neçə sürət çəkir. Ölkədəki neft bumu dünyanın ilk kino şirkətlərini Bakıya operator göndərməyə sövq edir. Keçən əsrin əvvəllərində xarici kino şirkətləri artıq Bakıda öz ofislərini açaraq film istehsalı ilə məşğul olmağa başlamışdılar. Fransanın Piron qardaşlarının kino fabriki, Pate şirkəti, Filma Səhimdar Cəmiyyəti və başqa əcnəbilər burada film çəkilişlərini həyata keçirirdilər. Azərbaycanda Sovet hakimiyyəti qurulandan dərhal sonra 1920-ci ilin iyun ayında Azərbaycan SSR-i İnqilab Komitəsinin sədri Nəriman Nərimanov kinematografiya və fotografiya müəssisələrinin milliləşdirilməsi haqqında dekret imzaladı. Beləcə, Xalq Mədəniyyət Komissarlığının tərkibində İncəsənət şöbəsi yaradıldı. 1920-ci ilin dekabr ayında isə Azərbaycan Xalq Maarif Komissarlığı artıq kinematografiya filmləri fabrikinin açılışı haqqında qərar qəbul elədi. O vaxtki Şərq Xalqları küçəsi, yəni indiki Azadlıq prospekti ilə Birja küçəsinin, yəni indiki Üzeyir Hacıbəyov küçəsinin kəsişdiyi yerdə İnqilabdan əvvəl Cahcəlallı Renesans restoranı, ondan bir cərgədə müxtəlif anbar binaları yerləşirdi. Həmin restoran və anbar binaları Azərbaycan Foto Kino İdarəsinin ixtiyarına verildi. Bina kino fabrika uyğun şəkildə dəyişdirildi. Restoranın zalı xeyli genişləndirildi, divarlar hündürləşdirildi, beləcə kino pavilyona çevrildi. Xaricdən kino avadanlığı gətirildi. Hökumət üzvlərinin və şəhər ictimaiyyətinin iştirakı ilə 1923-cü il aprel ayının 28-də kinofabrikin rəsmi açılışı oldu. Azərbaycan Foto Kino İdarəsi nəzdindəki birinci dövlət kinofabrika açıldı. Bax, bizim bu Azərbaycan Film Kinostudiyasının tarixi də məhz bu dövrdən başlayır. Azərbaycan Film Kinostudiyası Azərbaycan kinosunun, milli kinosunun məbədidir. Yəni, əsasıdır. Bu kino, kino studiya, bu çox qiymətlidir. Bu, nə tərdimsə, ocaqdır da bu bizim üçün. Azərbaycan film deyirikdə bu anlayış Azərbaycan kinosunun simvoluna çevrilir və bu simvol Azərbaycan sözlüyünə bağlıdır. Yəni, bu elə güclü bir simvoldur ki, bütün dünyada bu brend kimi məhz Azərbaycanı təmsil edir. Elə 1923-cü ildən kinofabrikdə ilk film çəkilişlərinə başlanıldı. Qız Qalası Əfsanəsi və Bayquş Bədii filmləri istehsala buraxıldı. Filmlərin çəkilişində mindən artıq insan iştirak eləmişdi. Rekvizitlər, əlbəsələr, butaforlar kinofabrikin emalatxanalarında hazırlanmışdı. Əsas dekorasiyalar fabrikin həyətində qurulmuşdu. Milli rejissor və aktyor kadrları hazırlamaq üçün 1925-ci ildə kinofabrik nəzdində 2 illik kino sənətinin əsasları kursları yaradılmışdı. Cəfər Cabbarlı, Mikail Mikailov, Ağarza Quliyev, Rıza Təhmasib, Abbas Mirzə Şərifzadə, Mustafa Mərdanov kimi kino karifeyləri məhz bu kurslarda oxumuşdular. Və o kurslara Cəfər Cabbarlı yığıb adamları getirib gəlib. Mikailov mənə danışırdı ki, kinomuzun yaradanlardan biri, danışırdı ki, biz deyir, işləyirdik Komünist qəzetində, Cəfər Cabbarlı ilə bir otaqda idik. Cəfər Cabbarlı bir gün gəldi, qeyddi ki, ay uşaqlar, kinofabrikdə elan yazıblar, qabul eləyirlər ora uşaqları rejissorluğa, operatorluğa. Gəlin, gedək yazılaq bizdə. Götürdü, bizi apardı, deyir, yazdırdı ora. Deməli, hara gedir Azərkino, Cəfər Cabbarlının belə bir böyük yazısı var. Cəfər Cabbarlı orada deyir ki, deməli, bizdə bir film çəkiləndə Rusiyadan, Moskvadan bir adam gətiririk, ya operator, ya rejissor. Bu deyir ki, Moskvadan kim gələcək? Deyir, yəqin orada iş olan adamlar gəlməz də, işsiz adam gələr. İşsiz adam kim olar?
bir beş adam olar da. Ve der o gelir bir iki film yok böylesinde. O filmi neyin diyecektir? Materyalı bilmir, haberi yok. Bu ülkenin, bu milletin karakterinden, meşretinden. Ve der çekecek bir şey. Ahırda der bizim yetimlerden biri gelecek, oturacak, fehler yiyecek, düzeltecek. Çünkü size de bir mənadırım Emirat Xan'ı. O haqda düşünmək lazımdır. İlk növbədə əlbəttə ki, o yaradıcılıqla yanaşı, ən çox insan resursunun üzərində duran, ən çox kollektiv sahələrdən biri olan yaradıcılıq sahəsidir. Bu yöndə də hal-hazırda bizim işlərimiz davam edir. Bildiyiniz kimi, film istehsalının müxtəlif sahələri ilə bağlı kadr çatışmamazlıqları var və bu kadr çatışmamazlıqlarını da doldurmaqla məşğul oluruq. Artıq bu ildən etibarən istehsal etdiyimiz filmlərə gənc kadrların cəlb olunmasını təmin edə bilmişik. İlkin olaraq bunlar stajyor halında filmlərə qoşulublar. Məsəl üçün, Məryəm filmində bu artıq tətbiq olundu. Hal-hazırda Vaqif Mustafayevin çəkdiyi filmdə də bu tətbiq olunmağa davam edir və hesab edirəm ki, yaxın gələcəkdə bu film meydançalarında olan gənclər yaxın bir ildən, iki ildən sonra, 3-5 filmdən sonra bizimlə həmkar halında çiğin-çiğinə meydançalarda peşəkarlar kimi işləyəcəklər. Artıq 1926-cı ildə Kinofabrik Az Dövlət Kino adlanmağa başladı. Bu struktur tarixi boyu bir neçə dəfə ad dəyişikliyinə uğradı. 1935-ci ildə Lenfilm kinostudiyasında Çapayev bədii filmi çəkilib ekranlara buraxılanda, Səsli Kino ittifakda özünün ilk addımlarını atırdı. Bu film elə Azərbaycan dilinə dublaj olunan ilk film oldu. Beləcə kinostudiyanın nəzdində dublaj fəaliyyəti də sürətlə inkişaf eləməyə başladı. Amma bu şöbə təkcə xarici filmlərin dublajı ilə kifayətlənmir, yerli filmləri də müxtəlif əcnəbi dillərdə səsləndirərək Moskvaya göndərirdi ki, xaricə prokatı təşkil olunsun. Mədəniyyət Nazirliyinin 1958-ci il tarixli əmrinə əsasən Kinostudiya Azərbaycan Film adlandırıldı. Azərbaycan SSR-i Nazirlər Sovetinin 1959-cu il tarixli qərarı ilə Kinostudiyaya Cəfər Cabbarlının adı verildi. O olmasın, bu olsun filmi eyni 25 metr, uzunu 30 metr olan bir kinostudiyanın həyətində çəkilir. Bu bazar səhnələri. Təsəvvür edirsiniz, hökumət evinin arxasında balaca bir dəyirmanın qabağında bir yer vardı. Kinostudiyanın hazırda fəaliyyətdə olan binasının əsası 1951-ci ildə qoyulub. Artıq 15 ildən sonra, 1966-cı ildə bu binada kino istehsalına başlanılıb. İş belə gətirib ki, mən lap cavan yaşlarımdan Azərbaycan kinostudiyası ilə əlaqədə olmuşam. Bizim bir sıra görkəmli rejissorlarımızla mən işləmişəm. Tofiq Tağızadə ilə, Arif Babaev ilə, Kamil Rüstəmbəyov ilə, Oxtay Mirqasımov ilə, Vaqif Mustafayev ilə. Siz fikir verin, deməli, elə bir Azərbaycan filmi yoxdur ki, tamaşaçı ona dəfələrlə baxmasın və oradan sözləri götürüb həyatda işlətməsin. Sovet dövründə bircə kinostudiya vardı və bu kinostudiyanın çəkdiyi filmlər indiyə qədər televiziya ekranlarından düşmür. İndi də o filmləri göstərir. Kinodur da, bu kino odur ki, deməli, o da bir qidadır. Kino da bir qidadır, mənəvi qida. 60-cı illərin sonu, 70-ci illərin əvvəllərində Azərbaycan kinosuna yeni nəslin böyük bir dəstəsi gəlmişdi. Onların işə fəal girişməsi nəticəsində milli kinonun yeni mərhələsi başlamışdı. Bu dövrdə kinomuzun professional səviyyəsinin yüksəlməsi, təsvir vasitələrinin genişlənməsi, ideoloji stereotiplərdən müəyyən dərəcədə uzaqlaşması, sosial və əxlaq problemlərinin daha kəskin həlli nəzərə çarpır. Azərbaycan kinosunun yaradılanların hamısı oradaydı. Məsələn, mən çay içmişəm bufetimizdə, orada cavan idim. O bir stolda Müslüm Maqamaya verdər Quliyev. O bir stolda oturmuşdu İsmail Şıxlı, Seyfəddin Dağlı. Bildiniz də, qulağımıza səslər gəlirdi, o səslər bizi tərbiyə edirdi. Ümumiyyətlə, o zaman gənclər və yaşlılar arasında çox böyük sıxlıq var idi. Mən kinostudiyaya gəlib daxil işə götürüləndə məni rəhmətlik Adil İskəndərov işə götürdü.
ən Azərbaycanın belə deyək məşhur rejissorları ilə mən təmasda oldum və onların dəvəti ilə onların filmdə çalışdım. 70-80-ci illərdə Azərbaycan film kinostudiyasında çəkilən filmlərdə artıq sovet miflərinin məhvi, illüziyaların tədricən dağılması müşahidə olunurdu. 1200-dən çox adam işləyirdi kinostudiyada. Kinostudiyanın çoxlu çəkləri var idi. Mexaniki çəkə kimi var idi kinostudiyanın. Ondan bu 1200 nəfər adam kinostudiyada, kinostudiya qaynayırdı. Koridorda adam adama toquşurdu. Məsəl üçün, Sovet dövründə Azərbaycan filminin müəyyən bir çərçivələri var idi. Müəyyən ildə ən azı 8 film çəkirdi, tam metrajlı film. Mən bura qaçsam, xronikanı, jurnalları, sənədli filmləri, cizgi filmləri, mozalanı öz həcminə görə Azərbaycan film bir 15 bədii filmin həcmində istehsal prosesini həyata keçirməyə qadir bir təşkilat idi. Sovet İttifaqında yenidən qurma siyasəti həyata keçiriləndən sonra bir çox sahələrdə olduğu kimi kinosferasında da yeni struktur quruluşlar yaradıldı. 1989-cu ildə Mədəniyyət Nazirliyinin tərkibində Azərkino Video İstehsalat Birliyi təsis olundu və Kinostudiya Birliyin tərkibinə daxil edildi. 1990-cı ildə isə Azərkino Video artıq Mədəniyyət Nazirliyinin tərkibindən çıxarıldı və müstəqil fəaliyyət göstərdi. SSRİ süqut eləyəndən sonra dövlətin vahid kinematografik monopoliyası da dağıldı. Kiçik müstəqil kino şirkətləri açılaraq sərbəst film istehsalına başlanıldı. 90-cı illərin əvvəllərində keçid dövrünə qədəm qoyan Azərbaycan kinosu bazar iqtisadiyyatı şəraitində çətin vəziyyətə düşdü. Kino istehsalına dövlət tərəfindən vəsait ayrılması kəsildi. Azərkino Video 92-ci ildə mən gəldim ora, onun başına və 93-də dövlət sifarişi ilə çəkilən filmlər böyük fasilədən sonra yenidən gəldi ortaya. Kino haqqında Azərbaycan qanunu o zaman qəbul olundu. Rusiyadan sonra ikinci. 2001-ci ildə Azərkino Video İstehsalat Birliyi ləğv olundu və bunun əvəzində Mədəniyyət Nazirliyində Kino İşləri Baş İdarəsi, hazır ki, Kinematografiya Şöbəsi təşkil olundu. Hazırda Azərbaycan Film Studiyası Azərbaycan Mədəniyyət Nazirliyinin tərkibində fəaliyyət göstərir. Ümumiyyətlə, kino individual bir sənət növü deyil. Yəni, bu mənada ki, fərdi deyil, bir kollektivin yaratdığı sənət əsəridir. Və sənətlə bərabər orada bir sənaye tərəfi də var, onun istehsal tərəfi də, istehsala tərəfi də var. Mən çox istərdim ki, və işitdiyimə görə artıq bu proses başlayıb, bizim kino studiyada texniki cəhətdən yüksək səviyyədə təchizat olsun, aparılsın. Kinostudiya illər boyu həm kino istehsalı bazasına, həm də peşəkarların yetişdiyi bir məktəbə çevrilmişdi. Burada fəaliyyət göstərən geyim, rekvizit, dekor, butaforiya, aşkarlama, montaj, səs, dublyaj, pirotexnika, animasiya, xroniki sənədli filmlər və bir çox digər seyx, laboratoriya və şöbələrdə həm konveyer istehsalı davam eləyir, həm də təcrübə əsaslarla peşəkarlardan öyrənərək yeni mütəxəssislər yetişirdi. Mənə bilirəm, kino bizim təkcə fabrikamız deyil. Mənə gəlir, kino bir böyük bir mərkəzdir. Kino, başqa kino istəyəmiz yoxdur ki, olan budur. Mədəniyyət Naziri ilə kino istəyən arasında çox doğma və sıxı əhlak olmalı. Birinci şərtlərdən biri budur. Doğrudan da intibat dövrün yaşayır Azərbaycan kinosu. Siz bunu görəcəksiniz də. Görəcəksiniz ki, birazdan sonra nə olacaq, nə tər olacaq. Gənclər gəlib və onlar Azərbaycan kinosunu sevirlər. Sovet dövründə axı bizim filmlər yaxşısı pisib çıxırdı bütün SSR ekranına, prokatına. Mən vaxtı ilə təklif edirdim ki, çoxsa biz bu Türkiyə ilə və Türk Cumhuriyyətləri ilə bir müqavilə bağlayaq ki, bax, bu ölkələrdə prokat, bizim filmlər prokat olunsun, göstərilsin. Onda əlbəttə gəliri də çox olacaq və o gəlirlərə kino daha da inkişaf eləyə bilər, daha da təmin oluna bilər, yaşaya bilər. Bildiyiniz kimi 2021-ci ildən Azərbaycan Film Kinostudiyasında istehsal olunan filmlərin müştərək istehsalı sahəsində işlərimizi daha da genişləndirərək öz istehsal sahəmizi daha çox müştərək filmlərlə
Yəni həm yerli şirkətlər, həm xarici şirkətlərlə birgə müştərək film istehsalını qurmaqla davam elətdiririk. Hal-hazırda bitirdiyimiz Biz filmi Bakı Media Mərkəzi ilə birgə etdiyimiz sənətli filmlərdən biridir. Bildiyiniz kimi Fulya filmi Türkan Dado film production ilə birgə istehsal olunub. Hal-hazırda filmin son tamamlama işləri gedir. Çəkilişlər artıq bitib, post production mərhələsindəyik. Böyük bədii filmlərə gəldikdə isə bu il istehsal etdiyimiz hər 3 bədii filmdə həm yerli, həm xarici investorlar istehsalat prosesinə cəlb olunmuşdur. Məsəl üçün, Məryəm filminin biz istehsalını yerli sinema evi productionla birgə başladıq. Çəkilişlərin bitməsinə qısa müddət qalmış artıq Türkiyənin TRT kanalının post production mərhələsinə udmuşuq və inşallah ki, filmin hal-hazırda gedən post productionları Türkiyə maliyyəsi hesabına baş verəcək. Hal-hazırda istehsalda olan Vaqif Mustafayevin deyəsən hər şey yaxşıdır filmi də ilkin olaraq başladıq da dövlət vəsaiti hesabına başlamışdıqsa, dövlət sifariş əsasında həyata keçirirdiksə, hal-hazırda biz buna da yerli banklardan birini cəlb eləmişik sponsor qismində. Bildiyiniz kimi istehsalda olan digər filmlərdən biri Asif Rüstəmovun Mərmər Soğuğu filmidir ki, bunu da Fransanın Arizona Production ilə birgə edirik. Eyni zamanda yerli televiziya kanalları ilə də əməkdaşlıq prinsipi əsasında bu il nizamili olduğu üçün Xosrov və Şirini istehsal edirik. Bu artıq ictimai televiziya ilə birgə olunur. Paralel olaraq daha bir neçə layihə ilin sonuna qədər istehsal mərhələsindədir və bir neçə layihəyə də gələn üçün əlavə maliyyə vəsaitlərinin axtarışları davam edir. 100 ilə yaxın dövr ərzində Azərbaycan Film Kinostudiyasında bu doğma ocaqda yüzlərlə bədii, sənədli, xronikal filmlər, animasiyalar, kinojurnallar çəkilib. Filmlərimizdəki deyimlər dillər əzbərinə, zərbi məsələ çevrildi. Personajlar sevildi, tamaşaçı tərəfindən doğmalaşdı, mənimsənildi. Filmlər üçün yazılan musiqilər öz müstəqil həyatlarına qədəm qoydular, oxundular, dinlənildilər. Azərbaycan film və onun bütün ərazisi Azərbaycan ölkəsi, Azərbaycanda kino mərkəzinə çevrilməlidir. Gələcəkdə Azərbaycan film olacaq, kinofabrika olacaq. Kinofabrika nədir? Bu, industriyadır. Dekorator çıxları olmalıdır, butafor çıxları olmalıdır, ondan işçilər olmalıdır. Azərbaycanda, məsəl üçün, mən bir neçə xarici şirkətlərlə çəkilən filmlərdə çalışmışam Bakıda. Əgər o vaxt onlar öz avadanlıqları ilə, texnikası ilə gəlirdilər, şükürlər olsun, bu son illərdə Azərbaycanda artıq ən müasir kino avadanlıqlar alınıb və istifadə olunur. Və o cümlədən şübhəsiz texnikada imkan verir gənc rejissorlara, gənc operatorlara yeni üsullar tapsın. Mənim əsas işim, vəzifəm odur ki, mən bir rejissor kimi elə film çəkim ki, hamı görsün ki, Azərbaycan kinosu var, yaşayır. Mən kino rejissoram, mən rejissoram. Mənim yurdum, yuvam Azərbaycan filmdir. Filmlərimiz beynəlxalq festivallarda uğur qazanır, mükafatlar əldə eləyir. Milli kimliyimizi, adət-ənənəmizi, tariximizi, reallıqlarımızı dünyaya çatdırırlar. Əlbəttə, biz də hal-hazırda bu ənənəni, bir əsrə bərabər olan ənənəni davam etdirməklə məşğuluq. Azərbaycan kinosunun zənginləşdirməklə, yeni filmləri istehsal etməklə və gələcək nəsillərə özümüzdən sonra bir miras qoymaq işi ilə məşğuluq. Əlbəttə, bu hər bir eyni zamanda yaradıcı insan üçün, hər bir inzibati işçi üçün böyük bir qürur hissidir ki, çünki 20 ildən, 30 ildən sonra sənin dövründə istehsal olunmuş, sənin iştirakınla istehsal olunmuş filmlərə baxdıqca böyük qürur hissi keçirirsən. Əlbəttə, mən istəyirəm ki, bu Azərbaycan film yaşasın ki, mən də bu Azərbaycan filmin bir hissəsi kimi, bir nümayəndəsi kimi, bir üzvü kimi, deməli, burada öz həyatımın sonuna qədər nəsə edim. Amma bir şey deyim sizə və çox vacib bir məsələdir. Bu ki, Azərbaycan kinosu indi dirçəlir. Mənim tavanım axır. Başımıza su şirhaşırla çəkilir. Gələksən bu işə, qol qoymayaydın. Bəs niyə sənin adını Makedon qoyublar? İmidimizi kəsməyək, sağ ola. Gəl seçin, bütün bazar əhli bura yığılsın. Nə məli işlər? Mətanət bacı. Hardasan, az qalmışdı, sənsiz gedək. Çoxdandır, çoxdandır.